Xəbər verdiyimiz kimi, Rusiya Liberal Demokrat Partiyasının sədri Vladimir Jirinovski vəfat edib. Rusiya Dövlət Dumasının spikeri Vyacheslav Volodin iclas zamanı onun uzun sürən ağır xəstəlikdən sonra dünyasını dəyişdiyini bildirib. Daha sonra Jirinovskinin ruhu bir dəqiqəlik sükutla yad olunub. Что сообщили после тяжелой и продолжительной болезни скончался Владимир Вольфович Жириновский. Давайте почтим его память.